Bizde bile bir Sovyet devrinden kalma bir şuur girip beynimize ki biz eğer Rus dilini bilmesek biz mahvolarız. Biz Azerbaycan dili hiç kime lazım değil. Biz Sovyet döneminden kalma o valideynler, babalar, onlar hökmən nəvələrinə məsələn bunu təlqin eləyirlər. Və bunlar da bu üsulla gedirlər ki, yəqin ki belə lazımdır. Mən Elmə Məmmədyarovun Azərbaycan dilini bilməməsini tənqid etmişəm. Bu dili bilmir. Sizcə bu böyük qəbahətdir? Olduqca böyük qəbahətdir. Olduqca. Xahiş edirəm, açarsanız nəyə görə? Siz əgər telefonda mənə zəng eləsəydiniz, Rusça mənlə danışsaydınız, mən sizə cavab verməyəcəydim. Qəbahətlərdən biri də budur. Azərbaycanlıdan müsahibə götürürsünüz, Azərbaycan dilini bilmirsiniz. Bilirsiniz, əgər bir adam bir dili bilmirsə, burada yaşaya-yaşaya, demək bu dilə nifrət eləyir. Mən buna görə deyirəm ki, bu qəbahət. Nəyə görə, məsələn, digərləri bilməlidir, məsələn, mənimki bilməlidir. Bilirsiniz, əgər bir adam bir dili bilmirsə, burada yaşaya-yaşaya, demək bu dilə nifrət eləyir. Mən buna görə deyirəm ki, bu qəbahət. Nəyə görə, məsələn, digərləri bilməlidir, məsələn, mənimki bilməlidir. Onu o ayaqdan sayıram.